Hər günə bağlı haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda iyulun 23-ünə olan hava haqqında məlumat açıqlanıb. Bakıda və Fuşan yarımadasında iyulun 23-də hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək millimetr meteorologiya xidmətindən verilən məlumata görə ara bir günlənən şimal qərb küləyi səçəcək. Havanın temperaturu gecə 20-24 dərəcəC istidir. Gündüz 30-33 dərəcəC istiyi Bakıda gecə 22-24 dərəcəC istidir. Gündüz 31-33 dərəcəC istiləcək. Atmosfer təzyiqi 757 mm civa sütunu təşkil edəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah və gecə yerdə şimşək yağışağacı, arar yağışağacı gözlənir və küləy və yerdə ara veriləcək. Havanın temperaturu gecə 22-26 dərəcə isti, gündüz 32-36 dərəcə istidir. Dağlarda gecə 10-15 dərəcə isti, gündüz 18-22 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə istə kanalımıza abunə olmağı və videonu bəyənməyizi sizdən xahiş edirik.